Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyev, İtaliyanın məşhur Sandra Teti nəşriyyat evinin rəhbəri Sandra Teti və memar Laura Pretti ilə görüşüb. Tədbirdə akademiyanın birinci vitse prezidentləri akademik İsa Həbib Bəyli və akademik İbrahim Quliyev də iştirak ediblər. Görüşdə Azərbaycanla İtaliya arasında tarixən mövcud olmuş əlaqələrdən söhbət açılıb, iki ölkə arasında münasibətlərin möhkəmlənməsi istiqamətində görüləcək işlər müzakirə olunub. Eyni zamanda nəşriyyat işi və arxeoloji memarlıq sahəsində fikir mübadiləsi aparılıb, eləcə də Azərbaycan tarixi, ədəbiyyatı və folklorunu əhatə edən bir neçə əsərin mərhələlərlə İtalyan dilinə tərcümə edilməsi təklif edilib. Bu yaxınlarda Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin İtaliyaya səfərindən sonra ölkələrimiz arasında bir sıra sahələrdə, o cümlədən elm istiqamətində münasibətlərin yüksələn xəttlə inkişaf etdiyini qeyd edib. Azərbaycan elminin prioritet istiqamətlərini əhatə edən müxtəlif səbkili kitabların tərcümə olunaraq dünya ölkələrinə yayıldığını qeyd edən Akademiya Prezidenti İtaliyanın nəşriyyat rəhbərinin Azərbaycanla bağlı təkliflərini yüksək dəyərləndirib. Ölkə elminin Avropada təbliği ilə bağlı tədbirlərin genişləndirilməsi məqsədi ilə bir sıra əsərlərin İtalyan dilinə tərcümə edilib yayılmasının əhəmiyyətini vurğulayıb. Sandra Teti çıxışında İtaliyanın məşhur Sandra Teti nəşriyyat evinin fəaliyyəti barədə ətraflı məlumat verib. Poliqrafiya müəssisəsinin çap məhsullarının yayıldığı dünya ölkələri, həmçinin burada nəşr olunan kitabların tematikası, yayımı, çap səviyyəsi haqqında danışan İtaliyalı naşir tərcümə əsərləri haqqında da söz açıb. Xarici ölkə müəlliflərinin əsərlərinin alim tərcüməçilər tərəfindən yüksək peşəkarlıqla tərcümə edildiyini vurğulayıb. Nəşriyyatın çap nümunələrini və Azərbaycanla bağlı bir sıra kitab layihələrini təqdim edən İtaliyalı qonaq əməkdaşlıqda maraqlı olduqlarını diqqətə çatdırıb. 20-ci əsrin ən böyük şərqşünaslarından biri olan Yevgeni Bertels'in Sandra Teti nəşriyyatında çap olunmuş Nizami Gəncəvi monoqrafiyasını və İmadəddin Nəsiminin İtalyan dilində çıxmış kitabını Akademiya rəhbərliyinə təqdim edib. Görüşdə ümumilli lider Heydər Əliyevin həyat və yaradıcılığını, ölkə prezidenti İlham Əliyevin siyasi fəaliyyətini, Kitab-ı Dədə Qorqud dastanını, o cümlədən çox əsrlik Azərbaycan ədəbiyyatı nümunələrini əhatə edən əsərlərin İtaliyanın məşhur Sandra Teti nəşriyyat evində peşəkar şərqşünas alimlər tərəfindən İtalyan dilinə tərcümə olunaraq çap edilməsi barədə ilkin razılığa gəlinib. Nigar Abbasova, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.